Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər, hörmətli dövlət qurumları. Siz baxın, özünüz qiymət verin ki, bu bələdiyyələrin məsuliyyətsizliyi və maddi maraqlarının güdmək məqsədi ilə torpaq hörüş sahələrini, bizim heyvan hörüş sahələrimizi satıblar. Heyvanlarımız görün, baxın, harada otlayır. Yəni, bir qarış torpağımız yoxdur ki, bizim Xaçmaz rayonu Laman kəndində. Biz heyvanımızı rahat bir şəkildə otara bilək, kənd təsərrüfatımızı artıra bilək. Bu kənd təsərrüfatı da özünüz də bilirsiniz ki, yəni, kənd sakinlərinin əməyi nəticəsində əmələ gəlir. Kənd sakinləri olmasa, kəndlər olmasa, təbii ki, təsərrüfat da olmaz və aclıq baş alıb gedər. Bunları dərk eləməyən, məsuliyyətsiz yanaşan, təbii ki, icra hakimiyyəti və icra hakimiyyətinin nümayəndələri kənd sovetləridir və bir də kənd bələdiyyələrimizdir. Kənd bələdiyyələrimizin məsuliyyətsizliyi ucbatından bugün biz bu asfaltın qırağında heyvan otarmağa məcburiyyətindəyik. Bakı Tras qırağında. Ona görə də mən xahiş edirəm. Bizim Xaçmaz rayon Laman kəndinə komissiya yaradılsın. Cənab möhtərəm prezident, mən sizdən çox-çox xahiş edirəm. Bizim kəndimizi çox pis vəziyyətə salıblar. İstər icra nümayəndələri, istər bələdiyyə sədrləri. Hansı bələdiyyəyə yaxınlaşırsan, bildirir ki, köhnə bələdiyyə satıb. Bu köhnə bələdiyyənin qarşısını alan bir icra nümayəndəsi olmadı mı ki, və yaxud da bir dövlət qurumu olmadı. Ona görə də biz bugün kənd təsərrüfatımızı təkmilləşdirə bilmirik. Çox əziyyətlər çəkirik. Yəni, 10 baş heyvanımızı biz saxlamaqda çox çətinlik çəkirik. Biz xahiş edirik sizdən artıq dərəcədə Laman kənd sakinləri adından, cənab möhtərəm prezident, dövlət qurumları, bizim kəndimizə kömək olun. Bizim kəndimiz çox pis vəziyyətdə düşür. Kəndimiz daxildən parçalanır. Buna heç bir dövlət qurumları baxmır, məhəl qoymur. Bizim şikayət yazırıq, şikayətlərimizə baxılmır. Mən xahiş edirəm ki, bununla bağlı ciddi tədbirlər görəsiniz. Mən hal-hazırda Xaçmaz rayonu Laman kəndinin yolun ağzında heyvan otarıram. Hər gün bu təkrarlanır.